5 metrəlik fermanın bir ədədi 50 manatdır. Bu bisinə tut qardaşım. 6 metrəlikdə ki çöldən çölə hesablanır ölçü. 60 manatdır qardaş. Bir ədədi. Soruşursunuz ki, bunun əl haqqısı elədir, bunun materialı elədir. Yoxsa 1 metrəsinin qiyməti odur. Xeyr qardaşlar, bir ədəd 6 metrəlik 60 manata. İkisi 120 manata. Və yaxud da ki 50 metrənin bir dənəsi 50 manata, ikisi 100 manata. Yəni dənə ilə deyilir. Burada nə metrəsidir, nə əl haqqısı, nə material. Hazır bir ədəd ferma 50 manata, 60 manata. Ancaq bu formada, bu 20-nin 40-a profildir. Böyük məsafə yığılmır. Məsəl 8, 9, 10 yığılmır. Fikirləşirsiniz ki 5, 50, 6, 60-sa 9 metrəlik 90-dır, 10 metrəlik 10 manat. Elə 100 manatdır. Elə deyil. Yanaşma səhvdir. Artıq böyük məsafələr yığılır 40-ın 40-a ilə. Bax belə izah eləyim. Bu 40-ın 40-a 8 metrəlikdir. Bakıya yığılıb. 40-ın 40-a ilə bir ədədi artıq 110 manatdır 8 metrəlik. Artıq 9 metrəlik isə içi ziqzaqlı işlənir. En böyüdükcə ziqzaqlı işlənir. Bax bu formada. Bu 9 metrəlikdir. İçi ziqzaqlı işlənir. Yəni o 8 metrənin içi boşdur. Bu ziqzaqlı işlənir. Bir ədədi 162 manat. Yəni qiymətləri öz-öz müqayisə edirsiniz, özünüz özünüzü çaşdırırsınız. Sonra deyirsiniz ki, qardaş, orada deyirsən biri 50 manatdır, 10 metrəlik onda 100 manatdır. Yox, mən elə bir şey demirəm. Deyilənə diqqətlə qulaq asın, özünüz özünüzü aldatmayın da, yəni elə bir şey deyilmir burada. Bir də ki deyirəm ki, Azərbaycan istənilən ölkəsinə çatdırılma var, çatdıra bilirik. Mən demirəm çatdırılma pulsuzdur. Heç bir videomda o yoxdur. Varsa da atın mənə, mən sizə pay göndərəcəm. Azərbaycanın istənilən bölgəsinə çatdıra bilirik. Az bir xərclə. Yəni misal üçün buradan Bakıya, Astaraya, Qubaya, Tovza, Qazaxa, Lənkərana, Astar, üzr istəyirəm, Zaqatalaya, Balakənə, Şəkiyə, Qaxa, Ağdama, Füzuliyə, Sabirabad, Salyan, Neftçala, Hacıqavul, Kürdəmir və hər bir rayonlara çatdırılmamız var. Az bir xərclə. Bu ayın axırı inşallah gələcək. Astara, Lənkəran, Masallı biləsi var. Salyan, Sabirabad, Neftçala sifarişlərimiz Allahın izni ilə olacaq. İsmayıllı, Göyçay sifarişlərimiz, Kürdəmir, Bakı, Buzovna, Vişnovka, Fatmaya bağları, Sumqayıtın nasosnusu, Sumqayıtda başqa iki yerə. Kimin sifarişi var qabaqcadan desin. Videom uzun oldu. Üzürü sayın. Videonu bəyənin, paylaşın. Ehtiyacı olan hər kəs yararlansın. Kim də nəyi bilmək istəyir, yazın, cavablandıracağam yorum bölgəsinə. Nömrəm səhifədə var. İstər YouTube kanalı, istər TikTok səhifəsində. Əlaqə saxlaya bilərsiniz.